Kanalımıza müraciət edən İlham Sərdarov bildirir ki, onun əmlakı olan Lider İdman Zalını Olympus tikinti şirkəti 2021-ci ildə gecə saatlarında içindəki əmlakla birlikdə uçurub. Lakin uzun sürən şikayətlərdən sonra tikintini dayandıran şirkət daha sonra idman zalının dağılmış qırıntılarını daşımağa başlayıb. Vətəndaş deyir ki, polis orqanlarına müraciət etsə də problemin həll olunması istiqamətində hər hansı bir addım atılmayıb. İlham Sərdarov həm də ölkədəki məhkəmələrdən şikayətçidir. Qeyd edir ki, Olympus şirkətinin vəkilinin həyat yoldaşı məhkəmə sistemində hakimdir və onunla məhkəmələrə təzyiq göstərir. Daha ətraflı video reportajda. Demək, mən Lider İdman klubunun 30 il rəhbərliyi eləmişəm. Hansı ki, 30 il ərzində Dünya Avropa çempionları yetişdirmişik. 2005-ci ildə mənim rəhbərliyə edim klubun kollektivi prezidentimizə məktub ünvanlamışdı özəlləşmək barədə və prezident bunu müsbət qarşılamışdı. 2005-ci ildə Lider İdman klubunu özəlləşdirmişik, özəl mülkiyyət eləmişik. 2 il bundan qabaq təqribən Olympus Partikin şirkəti qanunsuz olaraq gəlib bizim idman zalının ətrafını hasara aldı. Bu hasara almaq qanunsuz idi, çünki heç bir sənəd yox idi. Bir il keçməyinə baxmayaraq, bütün instansiyalar, telegram, məhkum, qaynar xətlərə zəng eləməyəmə baxmayaraq, heç bir adiyyatı orqan tədbir görmədi. Demək, 20 mart 2021-ci ili gecə Olympus Partikin şirkəti məndən icazəsi olaraq klubun içində, idman zalının obyektinin içində bütün avadanlıqlarına olmaqla bərabər, içində bütün kubuklar, medallar, sertifikatlar, hər bir şey, bütün avadanlıqlar olaraq gecə saat 4-ün yarısı dağıtdılar. Yenə də mən şikayət, bütün adiyyat orqanları şikayət elədim. Müəyyən vaxtdan sonra bir binanın tikintisi, hansı ki mənim zalımın sahəsindən müdaxilə ediblər, o binanın tikintisi dayandı, müəyyən vaxt. Mənim zalımın yerini qazırlar. Yəni, mənə əslində prokurorluq, hətə prokurorluq tərəfindən maliyyə ayrılıb bərpa edir. Yəni, 162 min ayrılıb. Hansı ki, bu çox aşağı qiymətdir. Bu heç o yerləşən avadanlıqlar, yəni orada olan avadanlıqlara ancaq kifayət edə bilər. Zalda yerləşən avadanlıqlar. Mən bir söz dediyim ki, Xətai rayon prokurorluğu, Xətai rayon polis idarəsi, Xətai rayon icra hakimiyyəti, bunlar hamısı Olympus Partikin şirkətinin havadarıdır. Onlar rüşvət alıblar, gözümlə. 102-yə mən 102 dəfə zəng edirəm. Onlar mənə artıq adımı tanıyırlar, zəng edən kimi bilirlər, amma ki, heç bir tədbir görmürlər. İcazəsiz yerə bunlar gəlir gözümlə. Hal-hazırda da qazıntı gedir. Bu, bugünkü gündə də qazıntı gedir, yerimi qazırlar. Mən Fövqəladə Hallar Nazirinə, şəhər salmaya müraciət edirəm, amma buna baxmayaraq heç bir ölçü götürülmür. Hamısı bir bəhanə ilə qaçırlar. Bunu bildirim ki, Komersiya məhkəməsində bizim işimiz hələ mahiyyəti üzrə yox, həbsə görə, yəni bu tikintinin ümumi dayandırılması, yəni həbsinə görə biz vəsadət qaldırmışıq. Bizim prosesə Leyla Əliyevə hakim baxır. Mən bildiyimə görə o da çox tərəfkeşlik eləyir. Çünki artıq məhkəməni yubadırlar və həbs qoymurlar. Hansı ki, mübahisəli yerdə mütləq tikintiyə həbs qoymalıdır. Yəni, dayandırılmamız tikinti dayandırılmalıdır. Onlar onu dayandırmadığına görə, bunlar öz cinayətlərini davam edirlər. Baxmayaraq ki, bina dayandırılıb üçün dikir. Amma bunlar yenə də həm ağac çıxardırlar, həm yeri qazırlar və başqa işlərlə də məşğul olurlar. İstədiyim ki, onların verdiyi təklif mənə qane eləmir. Düz onlar əksər yerlərdə deyir ki, İlham 2 milyon pul istəyib, 1 milyon 700 min istəyib, 1 milyon 500 min istəyib. Mən istədiyim rəqəmi çox şişirdilər. Hətta bunu mənə məhkəmədə də deyiblər, prokurorluq işçiləri də deyib ki, sən bu qədər summa istəyirsən. Ancaq mən çox onları dediyindən çox aşağı istəyirəm, barterə də gedirəm. Mən bunu da bildirim ki, yəni bu elədiyimiz şikayətlər öz nəticəsini vermir. Çünki biganə yanaşırlar da bu işə, yəni biganə yanaşırlar. Məhkəmədə bərpa üçün biz elə köhnə qiymətlərlə, yəni tikintinin materialların köhnə qiymətindən, tinajoların avadanlıqların ikinci əllə hesablaması hələ köhnə qiymətdir. Hansı ki, biz hesablatdırdıq özümüz ekspertlərə. Onu hesablatdırdıq, köhnə qiymətlərlə 315 min çıxdı. Bizim əlimizdə rəy də var, ekspert rəyi də var. Amma hansı ki, bugünkü gündə biz onun üçün sözsüz ki, 315 minə çox çıxacaq və bərpa üçün. Və ondan başqa mən bir ildən artırdı işçilər. Və bu yerdə biz psixoloji, mənəvi əzab çəkmişik, istirahat çəkmişik. Siz mənim övladlarım, siz yaxınlarım, dostlarım, məsələn, götürək iş yoldaşlarım.
Ümumiyyətlə 500 min bərpa üçün biz belə bir summa demişik 500 min. Bunlar hələ məhkəməni yubadırlar. Bir şey də bildirim ki, Olympus Park tikinti şirkətinin vəkili, vəkilin həyat yoldaşı, yəni arvadı apellyasiya məhkəməsində hakim vəzifəsində işləyir. Bunlar orada ailə biznesi qurublar. Yəni vəkillə həyat yoldaşı hakimdir, bu özü vəkildir. Bunlar işi orada necə istəyirlər, vururlar və işi yubadırlar. Amma ki, mən bir iş tərəfində deyim, işin ki, burada 330 ailəyə ev satılır. Mən götürək 330 evdir, 250-sini dəqiq satıblar. Mən az deyirəm ki, çox demək, 250 ailə ev satıblar və onları aldadıblar. Hansı ki, icazəsiz, qeyri-qanlı binadan bunlar ev satıblar. Bu özü cinayət işidir. Bu 250 ailəni aldadıblar və bildiriblər ki, bina 2021-ci ilin mart ayının 21-ci ilin sonunda təhvil veriləcək. 21-ci il axırında necə təhvil verilə bilər? Hansı ki, hələ bu gün onlar tikintiyə başlasa, ən aşağısı il yarım çəkəcək. Bunlar əhalini də aldadılar. Yəni ki, bu qədər sakinlər etiraz, narahat. Aşağısı 250, ofisi bağlayıblar, satışı bağlayıblar. Baxa da bilərsin, işləmir. Niyə? Çünki onların deməyə sözü yoxdur. Bu qədər 250 ailəni, ən aşağısı 250 ailəni aldadıblar ki, bu bina 2021-ci ilin sonuna təhvil veriləcək. Amma göz qabağındadır ki, bu hələ bizim məhkəmə ən aşağısı 2 ildə uzana bilər, 5 ildə yubana bilər. Bizim onsuz da bu məhkəməni Avropa Məhkəməsində çıxartma fikrimiz var, cinayət üçün Avropa Məhkəməsində çıxartma fikrimiz var. Mən bu yaxınlarda Prezident Administrasiyasının qəbul binası açılıb, orada qəbulda olmuşam. Hələ ki bir nəticə görmürəm, ancaq mənə dedilər ki, tələsmə 15 gün ərzində komissiya təşkil edəcək. Mən dedim ki, eybi yoxdur, biz də bunu da gözləyərik, görək hansı nəticə əldə olunacaq. Siz Adil Əliyevlə görüşdünüz o vaxtda. Nə söz verdiniz sizə, ümumiyyətlə nə bildirdi orada? Adil Əliyevin bu işdə havadar olmağı sual altındadır. Amma, o tikinti şirkətinin rəhbər vəzifəli adamlarının dostu. Onlar bir stol arxasında otururlar, görüşürlər, əyləşirlər. Adil Əliyevin mənə dediyi söz çox gülməli, gülünc olur. Birincisi, mən ona sözü deyəndə, heç o sual eləmədi ki, necə yanıb zal dağıdılır, heç vecinə olmadı. Niyə? Çünki məsələdən agah idi. Mən birbaşa ancaq möhtərəm prezidentimiz İlham Əliyev cənablarına müraciət edirlər, Mehriban xanım Əliyevə müraciət edirəm. Çünki mən bilirəm ki, məmurlar, prezident özü buyurub ki, mənə siqnal çatdırın, mən sizə məktublarımı görürüm, minlərlə məktub, telegram yazmışam. Mən nə qədər pul xərcləmişəm, nə qədər əziyyət çəkmişəm, bu məktubların heç biri cavabı mənə qani eləmir. Ona görə mən birbaşa dövlət rəhbərinə, prezidentimizə İlham Əliyev cənablarına müraciət edirəm və Mehriban xanım Əliyevəyə müraciət edirəm ki, bu tikinti məsələsini dayandırsınlar. Qeyd edək ki, məsələ ilə bağlı mövqe almaq üçün sözü gedən şirkətin rəsmi saytında göstərilən nömrə ilə əlaqə saxladıq. Telefon bağlantısı yaratdığımız xanım məsələ ilə bağlı cavab vermə səlahiyyətinin olmadığını bildirdiyi üçün ondan səlahiyyətli şəxsin əlaqə nömrəsini istəsək də bundan imtina etdi.